İşğaldan azad edilmiş ərazilərdəki xristiyan məbədlərinin taliyindən heç kim narahat olmasın. Azərbaycandakı bütün məbədlər tarixi sərvətimizdir. Bunu Prezident İlham Əliyev Ermənistan tərəfindən dağıdılmış Ağdam məscidinin qarşısında bəyan edib. Bugün müharibə başa çatandan sonra artıq qərb dairələrindən bəzi qərb liderləri məsələ qaldırırlar ki, bəs Azərbaycanın nəzarətinə keçən azad edilmiş torpaqlarda xristiyan məbədləri nə olacaq? Narahatlıq ifadə edirlər. Həm mənimlə söhbət zamanı, həm rəsmi bəyanatlarda heç kim narahat olmasın. Xüsusilə qərb dövlətlərinin liderləri, hansılar ki, islamofob hisslərini alovlandırırlar. Hansılar ki, İslam müqəddəslərinin təhqirlərinə göz yumurlar və hətta onlara təhqir edənlərə bəraət qazandırırlar. Onların haqqı yoxdur bu barədə danışmaq. Bir. İkincisi, bizim ərazimizdə olan bütün məbədlər bizim tarixi sərvətimizdir. Azərbaycanda hər il Bakı Humanitar Forumu ya da ki, Mədəniyyətlər arası diyalog forumu keçirilir. Azərbaycanda dünya dinlərinin, liderlərinin zirvə görüşləri keçirilir. Baxın, görün, nələr deyilir bizim haqqımızda. İslam Əməkdaşlıq Təşkilatı Azərbaycanda müsəlman dininə olan münasibəti örnək kimi göstərir. Rusiya Pravoslav Kilsəsinin Patriarxı Kiril Bakıda olarkən Azərbaycanda bu sahədə görülmüş işlərə yüksək qiymət verir. Pravoslav kilsələrdə olub. Roma papası Fransis Bakıda olarkən öz rəsmi çıxışında Azərbaycanda tolerantlıq, dini dözümlülük, multikulturalizm haqqında danışıb. Kim bizə yara tuta bilər? Məscidləri bağlayan yaxud da ki, müsəlman məscidlərinə öldürülmüş donuzların başlarını atan bizə dərs deyəcək, narahatlıq ifadə edəcək. Bizə heç bir narahatlıq ifadə etmək lazım deyil. Bütün bizim tarixi abidələrimiz dövlət tərəfindən qorunur. Mənim göstərişimlə və dövlət vəsaiti hesabına hal-hazırda iki pravoslav kilsə təmir olunur. Üçüncü kilsə təmir olunub, inzibati bina tikilib. Müharibə dövründə Udin qardaşlarımızın kilsəsi Heydər Əliyev fondu tərəfindən təmir olaraq istifadə verilib. Bizim Qafqaz Albaniyası kilsələri bizim milli sərvətimizdir. Gürcü kilsələrimiz, erməni kilsəsi. Və bu məsciddə vəhşi düşmən inək saxlayıb, donuz saxlayıb. Bu şəkillər var internetdə. Zəngilan məscidində, azad edilmiş məsciddə donuz saxlayıb. Cəbrayıl məscidində donuz saxlayıb. Biz UNESCO ilə çox sıx əməkdaşlıq edirik. Amma gəlib xristiyan məbədlərinə baş çəkmək istəsə, bura gəlsin. Gəlsin və desin, vəhşi erməni neyini burada? Bir də ki, bu məsciddə, burada bir neçə il bundan əvvəl Minsk qrupun həmsədr ölkələrinin səfirləri olub. Onlar iki dəfə fakt araşdırıcı missiyaları keçiriblər və mənə deyiblər ki, Ağdam məscidində olublar. Niyə məsələ qaldırmayıblar? Niyə narahatlıq yaratmayıb bu bəzi qərb liderlərində? Deməli, müsəlman məscidlərini təhqir etmək olar, inək donuz saxlamaq olar, dağıtmaq olar. Belə desə, belə də desinlər və geçsinlər öz ölkələrində problemlərlə məşğul olsunlar. Bizim işimizə burunlarını soxmasınlar. Heç kim bizim işimizə qarışmasın. Biz özümüz gəlmişik bura. Bütün o ölkələrin səylərinə rəğmən gəlmişik. Bütün təhribatlara rəğmən gəlmişik. Qan tökə-tökə gəlmişik. Və durmuşuq bizim torpağımızda. Hərə geçsin, öz işi ilə məşğul olsun. Bizim işimizə qarışmaq istəyənin də cavabını vermişik və verəcəyik.